Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Çox təəssüf ki, gözlənilən bu savaş baş tutdu. Artıq savaşın 5-ci günüdür və ilk növbədə onu vurğulamalıyıq ki, Rusiyanın blitzkrieg, ildırım sürətli müharibə planı baş tutmadı. Rusiya nə planlaşdırırdı? Rusiya planlaşdırırdı ki, çox sürətli hərbi əməliyyatlarla bir uzağı 2 sutka ərzində Ukraynanın əsas siyasi mərkəzlərini işğal edəcək, Ukrayna hökumətini fak qarşısında qoyacaq və onlar məğlubiyyəti qəbul edəcəklər, Ukraynada hakimiyyət dəyişdiriləcək, Rusiyanın əldə qayırma bir hakimiyyəti formalaşacaq və bütün dünya hətta reaksiya verməyə imkan tapmamış fak qarşısında qalacaq və bu faktla barışacaq. Çünki Rusiyanın əvvəlki təcrübələrində belə hallar olmuşdu. İstər 2008-ci il Gürcüstana müdaxilə zamanı, istər 2014-cü ildə Kırımı işğal edən zaman, ya da Donbasda həmin o iki vilayəti qoparan zaman, demək olar ki, dünyanın çox ciddi reaksiyasına rast gəlmədən sürətli əməliyyatlarla hamını fak qarşısına qoya bilmişdi. Bu dəfə də dünya liderlərinin xəbərdarlıqlarına baxmayaraq, düşünürdülər ki, hamını yenə də fakt qarşısında qoyacaqlar və Ukraynadan ötürü heç kim vuruşmayacaq, bu faktla hesablaşacaqlar. Beləliklə, savaşın 5-ci günündə biz ilk növbədə bunu təsbit edə bilərik ki, həmin o ildırım sürətli müharibə planı alınmadı. Tamamilə əksinə, Rusiya bu 5-ci günə qədər çox ciddi hərbi itkilər verib. 5000-in üzərində itkilərin olduğunu Ukrayna açıqlayır. Əlbəttə, biz bu rəqəmin tam doğru olduğunu bilmirik. Amma Ukrayna baş qərargahının yaydığı çoxsaylı videolarda açıq-aşkar görünür ki, demək olar ki, elə Ukrayna ordusu, belə deyək, obrazı desək, bir qənimətlər parkı dolduracaq qədər texnikanı sıradan çıxarıb. Demək olar ki, Rusiyanın çoxlu sayda maşın kolonları sıradan çıxarılıblar. Bu məsələdə bayraqdarlar və Javelin raketləri xüsusilə Ukraynaya kömək edir və təkcə həmin bu sıradan çıxarılmış, vurulmuş tankları hesablasaq, 200-ə yaxın tank vurulub, həddindən artıq çoxlu sayda bronitexnika vurulub, 30-a qədər təyyarə və 30-a qədər hərbi vertolyot vurulub. Elə bunların heyətini hesablayanda görürsən ki, Ukraynanın dediyi rəqəmlər heç də şişirdilməyə oxşamır. Bu nə deməkdir? Cəmi 4 günün ərzində, bu məlumat 4 günün nəticəsidir, 5-ci gündə biz danışırıq bu söhbəti, amma bu günün nəticələri sabah məlum olunacaq. Deməli, 4 günün ərzində 5000 nəfər canlı qüvvə itkisi vermək o deməkdir ki, ən azı 10000-in üzərində yaralı da var. Və bu o deməkdir ki, haradasa 15000 nəfər Rusiya ordusundan artıq demək olar faktiki sıradan çıxarılıb. Bu da Rusiyanın bu əməliyyata cəlb elədiyi qüvvələrin 10%-idir. Cəmi 4 gündə ordunun 10%-i sıradan çıxarılıb. Müqayisə üçün deyim ki, məsələn, bizim ordumuzun səfərbərliklə toplananları da sayanda 44 günlük savaş zamanı biz gedib Xankəndinə çıxana qədər şəhid olan və yaralanmış əskərlərimiz ordumuzun haradasa 10%-i qədəri olmuşdu. İndi bu qədər itkini mən ordunun miqyasına görə deyirəm. Əslində, Azərbaycanın 44 günlük savaşda verdiyindən çoxdur hazırda Rusiyanın itkisi. Cəmi 4 günün ərzində bu itki verilib. Və təkcə söhbət itkidən də getmir. İtki necə verilir? Ukraynanın bir mənalı şəkildə texnoloji üstünlüyü görünür. Rusiyanın hansısa uğurlu bir əməliyyatlar apardığı, texnoloji üstünlüyü nümayiş etdirdiyi yalnız birinci gün göründü. O da az sayda dəqiq raketlərlə Ukraynanın bir sıra hərbi obyektləri, aerodromları, hava hücumundan müdafiə sistemləri sıradan çıxarıldı. Amma məlum oldu ki, bunların həmin o müasir raketləri cəmi ölkə üzrə 250-300 ədədmiş. Ona görə də indi o raketləri ata bilmirlər. 200-ə qədərini artıq istifadə ediblər. Faktiki cəmi 4 günlük həm də Ukrayna kimi çox da güclü olmayan bir dövlətlə savaşda bu dünya ağalığı iddiasında olan ölkə özünün müasir raketlərini tükədib. Daha bundan sonra 50-100
raketi ola bilər müasir raketləri. Ondan sonra qalır ümidləri 70-80-ci illərin sovet istehsalı olan köhnə, çox yerdə açılmayan raketlərə. Necə biz Mingəçevir su bəndində görmüşdük həmin o açılmayan raketləri, indi də Ukraynalılar çəkib yayırlar. Deməli, texnoloji üstünlük bir mənalı şəkildə Ukraynanın tərəfindədir. Vaxtında həmin bu bayraqdarlarla bağlı söhbət gedəndə Javelin raketləri ilə NLO, demək, tank əleyhinə silahları ilə Böyük Britaniyanın İsveçin söhbət gedəndə Rusiya tərəfindən ironiya edilirdi bu silahlara. Amma məlum olur ki, o silahlara qarşı heç əks qoyacaq heç nə yox imiş Rusiyada və ona görə də çox təəccüblü də görünsə, çünki Rusiya özünü dünyanın ən böyük güclərindən biri sayır. Rəsmi hesabatlarda Rusiya ordusu dünyanın ikinci güclü ordusu hesab olunur. Ukrayna ordusu son illərdə xeyli irəliləyərək gəlib 22-ci olub dünyada. Amma həmin bu dünyanın ikinci ordusu sən demək texnoloji baxımdan Ukraynadan geri qalırmış. Bu çıxdı ortalığa. Məlum oldu ki, ümumiyyətlə bu geridə qalmışlıq təkcə həmin o müasir raketlərin azlığında deyil, təkcə Javelin sistemlərinə, bayraqdarlara qarşı acizlikdə deyil, həm də ümumiyyətlə digər adi silahlarda özünü nümayiş etdirir. Rusiya ki, bütün dünyaya müasir silahlar göstərirdi, bunların hamısı deməli ki, gözdən pərdə asmaq üçün, bu müəyyən yarışlarda nümayiş etdirmək üçün, sərgilərdə nümayiş etdirmək üçün imiş. Nə o armata tankları döyüş meydanında görən olmadı, nə digər müasir silahlar ortaya çıxmadı. Bugün Ukrayna ordusunun güya ən döyüş qabiliyyətli hissələri, Rusiya ordusunun daha doğrusu, ən döyüş qabiliyyətli hissələr ki, yer edilib Ukraynaya, onların silahlarının böyük əksəriyyəti ilə sovet silahlarıdır. Əksər tanklar həmin T-72-lərdir və heç nəyə yaramayan, yadınızda varsa Azərbaycan çox böyük miqdarda Rusiyadan BTR-80-lər almışdı. Mən də bununla bağlı ayrıca bir çıxış eləmişdim ki, savaşda bunların heç bir perspektivi yoxdur. Hazır bunlar mişendilər, hədəfdilər. Çox həm də asan hədəfdilər. Və Azərbaycan hakimiyyətinin ağlı kəsdi, 44 günlük savaşda həmin o BTR-lərdən istifadə eləmədi. Amma bunlar həmin o 70-80-ci illərin BTR-ləri ilə, o BTR-lər ki, onu həmin o, demək, yanğın törətmək üçün istifadə elədikləri primitiv qaydada, həmin o molotov kokteylləri ilə yandıra bilirlər. Və vətəndaşlar onu o şəkildə yandırırlar. Onlarla gəlirlər Ukraynanın üstünə. Yəni, məlum oldu ki, yalan danışıblar. Əslində, orduda modernizasiya getməyib, köhnə sovet silahlarının üzərində qurulub. Yəni, bugün Rusiya müəyyən bir hərbi uğur qazanır sayının, silahının çoxluğunun sayəsində, həddindən artıq çoxlu təyyarə cəlb eləyiblər, vertolyotlar cəlb eləyiblər, bronetexnika cəlb eləyiblər, insan qüvvəsi cəlb eləyiblər. Həmin o 150 minlə yetməyib. İndi Rusiya qvardiyanı ora cəlb eləyib. Hətta Çeçen yaraqlıları ora cəlb olunublar. Hətta AMON cəlb olunub. Ən müxtəlif qüvvələr cəlb olunub və bunun sayəsində əlbəttə Rusiyanın müəyyən bir torpaq uğurları var. Müəyyən əraziləri həm cənubdan, həm şimaldan, həm şərq bölgələrindən, həm Xarkov ətrafından, Kiyev ətrafından müəyyən bir əraziləri işğal edə bilib. Amma arada 4 gün keçməsinə baxmayaraq heç bir vilayət mərkəzini tuta bilməyiblər və həm də əsas odur ki, güclü tərəf təəssüratını yarada bilməyiblər. Ona görə də bu günləri deyə bilərik ki, biz hərbi baxımdan təhlil olunanda Rusiyanın planları suya düşüb, Rusiya heç də yüksək performans göstərə bilmədi. Mən öncədən də deyirdim ki, bu savaş başlayanda Rusiya özünün güya yeni qabiliyyətlərini nümayiş etdirməyi istəyəcək. Bu hərbi sənayesinin təbliğatı üçün istifadə edəcək. Müasir silahlarını nümayiş etdirməyə çalışacaq. Birinci gün elə də olar zaten. Əvvəllər yox idi, indi Rusiya uzaq hədəfləri dəqiq vura bildi. Haradasa 70-80 hədəfi raketlərlə sıradan çıxardı. Amma dediyim kimi onlar çox məhdud sayda imiş, sərgi üçün imiş. Ordunun bütövlükdə silahlanması isə köhnə silahların üzərindəymiş. Və beləliklə indi hərbi baxımdan vəziyyət belədir ki, yenə də say, kəmiyyət üstünlüyünün hesabına Rusiyanın müəyyən hərbi uğurları ola bilər. Hətta Kiyevi də işğal edə bilərlər, başqa böyük şəhərləri də işğal edə bilərlər. Amma bu onların böyük hərbi qüdrətindən xəbər verməyəcək. Bütün dünya diqqətlə baxır. Və hamı görür ki, dünyanın bu ikinci ordusu kimi təqdim olunan ordu
heç də böyük qüdrət sahibi deyilmiş. Peşəkarlıq aşağıdır, xüsusi təyinatlılar gözə görünmürlər, desant qüvvələri o ad-sanı doğrultmurlar və demək olar ki, başqa totalitar ölkələrdə olduğu kimi ordu yalnız kəmiyyət hesabına, say etibarilə, zirehli texnikanın üstünlüyü hesabına hansısa uğurlar qazanır, amma bu qalıcı ola bilməyəcək. Digər tərəfdən, mənəvi baxımdan Ukrayna ordusunun özgüvəni çox yüksəkdir. Rusiya ordusunda həmin bu özgüvən aşağı səviyyədədir. Kütləvi şəkildə əsgər və zabitlər əsir düşürlər və Rus ordusu özünü haqlı tərəf kimi hiss etmir. Bu da əlavə bir nəticədir və beynəlxalq ictimai rəy baxımından Ukrayna bütün dünyanın dəstəyini qazanıb, Rusiya isə təcrid olunur. Və Rusiya artıq bunu hiss edir. Nəinki sahədə vuruşan əsgər və zabit, hətta Rusiya siyasətçiləri, politoloqlar, jurnalistlər, dövlət rəhbərləri belə ruhdan düşmüş kimi görünürlər. Onlar başa düşürlər ki, bu əməliyyata başlayan zaman kifayət qədər səhv hesablayıblar. Onlar Ukraynanın belə ciddi müqavimət göstərəcəyini hesablaya bilməyiblər. Dünyanın Ukraynaya bu qədər bir mənalı dəstək verəcəyini hesablaya bilməyiblər. Ordularının zəifliklərini hesablaya bilməyiblər və ona görə də deyə bilərik ki, bugün o gözlə görünən xırda uğurlara baxmayaraq, hansı ki bəzi Ukrayna şəhərlərini, kəndlərini işğal eləyə bilib Rusiya ordusu, əslində Rusiya bu prosesdə qalib tərəf deyil, hətta hərbi baxımdan da. Biz indi yəqin ki, məsələn, siyasi tərəflərini danışacağıq digər suallarda. Amma hələ hərbi baxımdan da bu artıq qalib, üstün tərəf deyil. Bu müharibə Rusiya hərbi sənaye kompleksinə, Rusiya silahı üçün reklam yox, anti-reklam oldu. Əgər bayraqdarlar xeyli dərəcədə Rusiya hərbi sənaye kompleksinin bazarını öldürmüşdüsə, daha əvvəlki savaşlarda, Suriyada, Libiyada, Qarabağda, bu dəfəki savaşdan sonra mən inanmıram ki, daha Rusiyanın o müasir adı altında təbliğ elədiyi silahlara dünyada alıcı tapılsın. Çünki məlum olur ki, nə o çox əzəmətlə təqdim elədikləri S-400-lər bir işə yaramır. Baxın, Ukraynanın hərbi hava qüvvələri hamısı Sovetdən qalmış köhnə təyyarələrdir. Həmin o köhnə MiG-lərlə, Su-27-lərlə əməlli başlı hələ də havada vuruşurlar. Bəs hanı o tərifli S-400-lər? Onlar nəyə yaradı? Yaxud onların tərifli təyyarələri vardı, Su-35, Su-30SE. Onlar elə köhnə Rus təyyarələri kimi özlərini apardılar. Onları da çox rahatlıqla Ukrayna silahlı qüvvələri sıradan çıxarda bilir. Yəni ona görə hesab eləyirəm ki, bu savaş birbaşa görünən nəticələrindən əlavə görünməyən mənfi nəticələr də doğurub Rusiya üçün. O da ondan ibarətdir ki, məlum olub ki, Rusiyanın böyük hərbi qüdrəti haqqında yaradılmış təəssürat şişirdilmiş olub, yalan olub. Əslində, Rusiyanın heç də güclü ordusu yox imiş. Bütün dünya bunu görür, artıq Rusiya bunu gizlədə bilməyəcək.